아니 영원한 너를 많이 어스드니아 워드 بفضلك بكرم جياك المكرم امين وشارفنا بشرافه القران امين والبسنا بخلقه القران امين وادخلنا الجنه بشفاعه القران امين وعافنا من كل بلاء الدنيا والله بالاخره بحرمه القران امين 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 امين
rəhmət eləsin şəhidimizə, ruhu şad olsun. Bacılar, baxın Allahu Teala Quranda buyurur, şəhidlər ölmür. La taqulu limen yuqtal fi sabilillahi amwat bel ahya'u velakin sadaqallahu azim. Əziz qardaşlarım, Allahu Teala Quranda ki bu qardaşımız bizim yanımızda ayaq üstə durubdu. Bəlkə burada bizə baxır, bizi seyredir. Torba iki nəfər tutuladı, çəkin qoy hamı tutulasın. Bir az ara sax, daha çıxsın. Gəl.
Allah rahmet eylesin. Biraz arkaya çekilin. Bak işleyelim millet. Biraz çekilin arkaya. Çekilin arkaya. Çekilin arkaya. Çekilin arkaya. وجعلنا من بين أيديهم سدا ومن خلفهم سدا فأغشيناهم فهم لا يبصرون biraz aralanın. Aralanın oradan biraz. Rahim. Amin. Vahdina ve fikna ilal hak ve la tariqil müstakim. Amin. Bi berekatil Kur'an il alemin. Amin. Vakfu anna ya kerim. Amin. Vakfu anna ya rahim. Amin. Vakfir lana zunubena bi fazlike ve kerimke ya eşmeşil Kur'an. Amin. Ve erbisna bi hilgatil Kur'an. Amin. Ve etmen cennete bi şer müminat ve müslimine ve elahya minhul velemmat. Amin. Ya gadir hacet ve ya mücibe sevabı. En evvel Peygamberimiz Muhammed Mustafa sallallahu aleyhi ve sellemin mübarek kalbinde. Amin. Ashab-ı kiram, enbiya-i izam, şuhada-i dili bebeğinin, müminin, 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 müminin ruhlarına. Amin. Cümle şehitlerimizin ruhlarına. Amin. Ve mahsusen bugün burada toplanmamız sebep olan şehit kardeşimiz Nail Adiloğlu'nun ruhunda hediyesen kabul ya Rabbel Alemin. Amin. Ya Rabbel Alemin, okunan Kur'an-ı Hekim örmesine, şehitli kardeşimizin günahları başsa, ek mehre saflarını ziyade eyle ya Rabbel Alemin. Amin. Ya Rabbel Alemin, şehitlerimizin megabını âle eyle ya Rabbel Alemin. Amin. Şehadetini kabul eyle ya Rabbel Alemin. Ya Rabbel Alemin, sen gazilerimize şifalar ver ya Rabbel Alemin. Ordumuza güç kuvvet ver ya Rabbel Alemin. Dövlətimize, milletimize birlik, beraberlik ver ya Rabbel Alemin. Amin. Ya Rabbel Alemin, sen halkımızı, dövlətimize, Azerbaycanımızı görünür görünmez belalardan. Amin. El çatmaz, akla hayala gelmez müsibetlerinden lütfüne korunma havac eyle ya Rabbi. Amin ya Rabbi. Ya Rabbel Alemin, sen düşmanlarımızı zelil ve mehkur eyle ya Rabbel Alemin. Ve selamün aleyh mürselin velhamdü Rabbil Alemin. Lillahi teala l-fatiha. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil Alemin'in Rahmanin Rahim. Malik yevmi dini, yâken akbidi ve yâken akşâin. İtina sıratel müstakim, sıratel lezine en amte aleyhim. غير المغضوب عليهم ولا الضالين آمين اللهم صل على محمد فعلم بأن هذا آخر منزلك من منازل الدنيا وأول منزلك من منازل الآخرة وعلم بأنك خرجت دائماً شفيقاً أحدهما منكر وآخر منكر لا تخاف لا تخاف عنهما فعلم بأن المفتح حق والقبر حق وسؤال المنكر والنكر هذا رسول الله اللهم ثبت وآهم إن كانت مسلم فذل إحسانها فإن كانت مسيئة Oh.
وعلى آله وصحبه أجمعين. اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمين الأحياء منهم والأموات. يا قاضي الحاجات ويا مجيب الدعوات استجب لنا برحمتك يا أرحم الراحمين. وسلام على المرسلين والحمد لله رب العالمين. لله تعالى الفاتحة. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين الرحمن الرحيم. مالك يوم الدين إياك نعبد وإياك نستعين. اهدنا الصراط المستقيم الصراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين آمين. اللهم صل على محمد. الله رحمت eləsin. الله səbirlər versin. الله yerdə qalanlara can sağlığı versin. Vətən sağ olsun. Dövlət sağ olsun. Millət sağ olsun. Allah səbirlər versin. Allahu ekber, Allahu ekber. Allah rəhmət eləsin. Amin. Vətən varsa, dövlət varsa, millət varsa, onun uğrunda həlak olanlar həmişə olur, həmişə olacaq. Hər ailəyə, hər kişiyə nəsib olmur ki, onun evladı vətən uğrunda şəhid olur. Hər gün hamımız eşidirik. Kimlərinsə evladları qızmışlığından maşında qəzaya düşür. Kiminsə uşağı narkotikdən ölür. Kiminsə uşağı gedir, intihar eləyir. Kiminsə evladı vətən üçün şəhid olur. Və bu günlərim bütün Oğuz buradadır. Bütün Azərbaycan buradadır. Ali Başkomandan başda olmaqla Azərbaycan dövləti, bugünkü hakimiyyət yerdə biz gecə gündüz sizin yanınızda, sizin ailənizin yanındayıq. Allah rəhmət eləsin. Başımız sağ olsun hamımızın. Bu bizim hamımızın evladıdır, hamımızın qürur yeridir, hamımızın ant yeridir. Bir yerdəki, bir kənddəki, bir obadakı vətən üçün canını verən igidlər varsa, deməli orada bir nəfər şəhid olur, 1000 nəfər dirilir. Günlərin və bu balaca uşaqlar, bura əkilini qoyan balaların hamısı gələcəkdə böyük bir qəhrəmandır Azərbaycan üçün. Bizim baş sağlığımızı qəbul edin və bizi həmişə sizin ailənin yanındayıq. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah razı olsun. Bir cəmiyyət olsun. Şürüz. Umarım görsün. Çok sağ olsun. Allah razı olsun. Allah razı olsun. Allah razı olsun. Evet, icazə verin. Necə oldu mənim üçün? Görüşürüz.